Həkimlər hipertoniyadan əziyyət çəkən insanlar üçün xüsusi müalicəvi pəhriz tövsiyə edir. Hipertoniya xəstələri öz qidalanmasından yağlı, duzlu, qızardılmış, hissə verilmiş, marinada qoyulmuş qidaları çıxarmalıdır. Məhz bu qidaların qəbulu təzyiqin artmasına səbəb olur. Qidalanmaya daha çox meyvə-tərəvəz, qoslundıq, balıq daxil etmək lazımdır. Hipertoniyadan əziyyət çəkən insanlar üçün ən faydalı məhsullar balıq. Elmi araşdırmalar nəticəsində məlum oldu ki, balığın tez-tez qəbulu təzyiqin tənzimlənməsinə kömək edir. Balıq təbii ki, suda və ya buğda bişirilməlidir. Qızardılmış balıq yemək olmaz. Quru meyvələr, kişmiş ərik və qara qavalı qurusu, süd məhsulları, süd, qatıq, kəsmik, kefir, pendir. Meyvə və gilə meyvələr, alma, banan, avokado, qara qarağat, itburnu, qarpız, kivi, limon, portağal, naringi, greyfurt. Tərəvəzlər, sarımsaq, kələmin bütün növləri, biber, xiyar, çuğundu, balqabaq, göyərti, cəfəri, ispanaq, kərəviz, qoz fındı, araxis, badam, qoz fındı, sıyıqlar, qarabaşaq, yulaf yarması, paxlalı bitkilər, noxud, labya, mərci.